Gəncədə yol qəzası olub, bir nəfər yaralanıb. Vazirin 107 markalı avtomobil Pərviz Səmədov küçəsindən Təbriz küçəsinə dönərkən həmin yolla hərəkətdə olan və bala kişi İsmayılovun idarə etdiyi Vazirin 105 markalı maşını vurub. Vazirin 105 isə qarşıdan gələn Gəncə sakini 35 yaşlı Mehman Cəfərovun idarə etdiyi Azneft İstisalat Birliyi 6 saylı nəqliyyat departamentinin xidməti maşınına dəyib. Hadisə nəticəsində Vazirin 105-in sürücüsü bala kişi İsmayılov yaralanıb. Qəzaya səbəb olan Vazirin 107 markalı avtomobilin sürücüsü isə hadisə yerindən qaçıb. Faktla bağlı araşdırmalara başlanılıb. Vəfa Şairova, Elnur Vahidoğlu, Elgün İsaoğlu, Gəncə.